Hoş gördük əziz izleyiciler. Bugün milli problemlerimizden danışacağız. Özellikle jurnalistikada hakim olan milli problemlerimize münasibetten ve bu problematikanın həlli yollarından danışacağız. Verilişimizin qonağı tanınmış jurnalist, aslında her zaman müstəqil mövqeyle ve aynı zamanda milli mövqeyle seçilen Aygün Hanım Murad Xanlıdır. Aygün Hanım, hoş gördük. Hoş gördük, Fatma. Aslında biz sizinle fevral seçkilərində görüşməliydik. Çox belə qalmaqallı seçki prosesi yaşadınız. Hər halda keçmiş olsun, Azərbaycana keçmiş olsun, təkcə Aygün Hanım'a ait deyil təbii ki. Yəni, o rəzalət idi, seçki idi. İrəliyə baxırıq və bu problemlərin həlli yollarından biri də təbii ki, parlamentimizin o şəkildə formalaşması, o həlli yollarına mani olan nüanslardan biridir. Biz bugün sizin də parlamentdən, siyasətdən deyil, sırf jurnalistikada milli problemlərimizdən danışacağıq. Ölkədə aşağı yuxarı son 10 illiklərdə milli məsələdə bəzi mətbu orqanlarında da biz bunun şahidi oluruq. Milli məsələlər gündəmə gəlir, onların yönü dəyişdirilir. Mənim üçün əsas önəmli məsələdir. Yəni, nəyə görə sizə müraciət edirəm? Bütün milli məsələlərdə siz özünə məxsus bir reaksiyaları sərgiləmiş sözünüzdən. Gürür vericidir. Mən istəyərdim ki, ümumiyyətlə, Azərbaycanda milli problemlər müqabilində vicdanlı jurnalistlərin mövqeyi necə olmalıdır? Bunu bir də sizdən eşidək. Təşəkkür edirəm həm dəvət üçün, həm suala görə. Doğrudan da bugünləri biz gündəmin məsələlərinə baxanda, baxırıq ki, bunların hamısı əslində miqyası elə milli problem miqyasındadır. Çünki bu günləri əgər söhbət söz azadlığından gedirsə, bu gün dövlət quruculuğundan gedirsə, bu gün ölkədə gedən islahat adlandırılan problemdən gedirsə, bunların hamısının kökündə milli məsələ dayanır. Yəni, milli məsələ dayanmayanda bu məsələlər əks tərəfə gedir. Ona görə də məhz bu günlər, o günlərdir ki, milli qüvvələr özünü Azərbaycan vətəndaşı sayan, Azərbaycan üçün özünü məsul sayan, özünü ziyalı sayan, söz sahibi sayan, çevrəsi olduğunu düşünən hər kəs milli mövqe sərgiləməlidir. Bu günləri biz görürük zaman-zaman, məsələn, Rusiya tərəfdən olsun, ya Qərb tərəfdən olsun, bizim milli dəyərlərimizin dağıdılması ilə bağlı Azərbaycanda nə qədər layihələr həyata keçirilir. Bugün Azərbaycan cəmiyyətinə baxanda biz görürük ki, bu yaradılan problemlərin nə qədərsi sünnidir, nə qədərsi kənardan körüklənir. Ona görə də bu günləri mətbuatın üzərinə həqiqətən böyük iş düşür, böyük yük düşür. Çünki əslində o projelərin, Azərbaycanla bağlı o dağıdıcı mövqeyli projelərin mahiyyəti nədir? Nə üçündür? Nəyə xidmət eləyir? Onların dəstəklənməsi sabah Azərbaycanda hansı bəlalara səbəb ola bilər? Bunu, əlbəttə ki, bunu bilən, görən, duyan media işçiləri olsun, aydınlar olsun cəmiyyətə açıqlamalıdır. Yəni, mən prosesə bu günləri belə baxıram. Çox gözəl. Çox maraqlıdır ki, son, özəlliklə son bir ay ərzində biz adətən may ayı deyərkən ilk öncə 28 mayı düşünürük. Çox təəssüflər olsun ki, çağdaş tariximizdə 8 may kimi, 17 may kimi Şuşamızın, Laçınımızın işğal tarixlərdə məhz maya təsadüf edib. Amma bütün hallarda bizə dövlət bəxş eləyən gündür. Biz 28 mayda qürur yaşayırıq bir millət olaraq, toplum olaraq. Ondan sonra gələn iyun ayında isə problemlərimizlə zəngin bir gündür. 4 iyun qiyamı, ondan sonra baş verən proseslər, Azərbaycanın aşağı yuxarı milli platformadan Rusiyanın caynağına keçməsi və prosesi siz də yaşamışsınız, yəqin ki, həmin dönəmdə. Bax, biz may ayında Cumhuriyyətimizin il dönümündə bir daha Cumhuriyyət dəyərlərimizə hücumların şahidi olduq. Həmin o tendensiya iyun ayında da davam etdi, 4 iyun ərəfəsində də açıq danışaq, yəni həm Rəsulzadənin komandasına, həm Rəsulzadə irsinin davamçısı olan Elçibəyin komandasına qarşı sanki ölkədə bir qıcıq mı deyim, qıskancılıq mı deyim, bəlkə də düşmənçilik həddinə qədər olan mövqelər sərgilənir. Sizcə bunun əsası hardan körüklənir, hardan meydana gəlir sizcə bu problemlər? Rüfət bəy, siz ünvanı doğru göstərdiniz. Bu, Rusiya pərəst qüvvələrin daha çox meydana atdığı bir məsələdir. Azərbaycanı dövlət kimi görmək istəməyən, müstəqil suveren ölkə kimi görmək istəməyən qüvvələrin həlbəttə ki, bu proyektləridir. İlk öncə onu demək istəyirəm ki, 28 may bizim milli qurur günümüzdür. Yəni, bizim dövləti olan
millet statusu kazandığımız gündür. Yani bu bir milletin tarihinde o kadar büyük bir gurur verici gündür ki, bunu her bir vatandaş dil açmağa başlayandan biz bunu ailelerimizde terbiye eləməliyik, evlatlarımıza başlamalıyız. Özü şərqi cumhuriyet olarak. Bəli, şərqi, yəni biz şərqdeki ilk cumhuriyetin, Rəsulzadənin Azərbaycan xalqına, Türk milletine bəxş elədiyi bu devletin dəyərini nə qədər danışsaq bitməz. Yəni doğrudan 100 il öncə o qədər uzaq görənliklə, xarici siyaset xəttini olsun, daxili siyaset xəttini olsun, dil olsun, milli məsələ olsun, mən Rəsulzadənin məqalələrini oxuyanda doğrudan bu insanın nə qədər fövqəli insan olduğunun fərqinə varım ki, 100 il öncə sanki bu günləri o qədər aydın görür, bizə hardan təhlükə gələcək, Azərbaycan dövləti hardan təhdidlər görəcək, biz hansı məsələləri mütləq son damla qanımıza qədər mühafizə eləməliyik ki, bu dövlətimiz qorunsun. Rəsulzadə bunların hamısının cizgisini bizə göstərib. Yetər ki, biz o irsə sahib çıxaq. Amma gördüyünüz kimi bu günləri, məsələn, 28 mayda hətta dövlət başçısı səviyyəsində gəlir, İrəvan məsələsi çıxır. Axı, kimlərsə tarixi bilməyə bilər, ixtisası olmaya bilər, bu haqda kimlərdənsə bilgi ala bilər. Amma nə qədər insaf sahibi olmalısan ki, deyəsən ki, İrəvan verildi. Var, məgər o zaman İrəvan Azərbaycanın, Azərbaycan var idi mi? Azərbaycan adında dövlət var idi mi Batum konferansında? Var idi mi o zaman dövlət ki, biz onun torpaqlarını kiməsə verək? Yəni o tarixi şəraiti bilmədən, o situasiyanı bilmədən və o bizim cümhuriyyət quran babalarımız nə qədər uzaq görənliklə Qafqazın bu günləri yaxın şərqin ən böyük neft paytaxtı olan Bakını Cumhuriyetin payı. Bilirsiniz, o zaman Bakı yok idi. Bakı paytaxt değildi. Bakı ermenilerin daşlarının elinde, bəli, İngiliz kuvvetleri bir tarafından. Yani tarixi situasiyadan tamamıyla bixəbər insanların, yani Cumhuriyetin ne kadar uzak hedefleri, ne kadar sərrastlıqla vurduklarını görmeden ortaya attığı bir meseledir. Yani təbliğat o kadar yanlış istiqamette gedir ki, adam, yani bilmeyenler doğrudan bir hayal kırıklığı yaşayırlar ki, sən mi biz o zaman da tor. Bu məğlubiyyətçilik hissinin bizə aşılanması, bugün Qarabağı itirilməyimizə sanki haqq qazandırılmasıdır. Bax, indi siz danışdınız 28 mayından sonra iyun ayı gəlir. İyundan sonra biz nə qədər torpaqlarımızı, 5 rayonumuz işğal olundu qısa bir dönəmdə. Bəli. Yəni, bu tarixlərin hamısının unutdurulması məqsədi daşıyır 28 maya hücumlar. Yəni, yenə deyirəm, bu məsələ Rusiyadan körüklənir, bu məsələ Azərbaycanın müstəqil dövlət olmasını istəməyən qüvvələrin birbaşa fəaliyyətinin nəticəsidir bu. Hüyün xanım, Rusiyadan körüklənməsi ilə bağlı artıq son 6 ayda ölkədə baş verən prosesləri bir həm də bu məsələyə bir yana olmayan, siyasətə bir yana olmayan birisi kimi mən bunu sizə sual verirəm. Ölkədə Rusiya xəttinin, 5-ci kolon xəttinin bir vasitə keçmiş Prezident Administrasiyasının rəhbəri, Prezident Administrasiyasının, Prezidentin köməkçisi Əli Həsənov, Ramiz Mehdiyev və bu adamlarla bağlayırdılar. Son 6 ayda o insanlar, o şəxslər, o vəzifəli məmurlar vəzifədən uzaqlaşdırılıblar. Amma həmin tendensiya davam edir. Sizcə hakimiyyətdə Rusiyanın başqa xətləri hansı ola bilər? Nə baş verir hakimiyyətdə? Tamam, Ramiz Mehdiyev getsə, niyə görə yenə də Azərbaycanda bu Rusiya meyli, Rusiyaya bu qədər bağlılıq davam edir? Çox maraqlıdır bu. Sizin bu barədə düşüncəniz nədir? Bilirsiniz, bugün Azərbaycan iqtidarının içərisində tamamilə Rus xəttinin təmizləndiyini söyləmək çox tezdir, mən düşünürəm. Çünki biz söhbət 27 il hakimiyyətdə olan monolit bir qüvvədən gedir bütün hallarda. Yəni, ola bilər ki, rəhbərlik səviyyəsində dəyişikliklər olsun, amma elə bugün baş verənlər onu göstərir ki, bu xətt hələ Azərbaycanda sarsılmayıb, bunun qarşısı alınmayıb və bu günləri baş verən proses, yəni əslində onların fəaliyyətinin nəticəsidir, bu bir mənalı. Amma bunu sadəcə hakimiyyət içərisindəki qüvvələrlə əlaqələndirməyə o qədər də doğru sayılmıram. Çünki hakimiyyətə təmsil olmayan şəxslər də var ki, hakimiyyətə ola bilər bir şəkildə bağlıdırlar, amma Rusiya meyillidirlər. Məsələn, lap təhsil səviyyəsində, mədəniyyət səviyyəsində, məsələn, deyirlər ki, tutalım, nə yaxşı ki, Türkmənçay müqaviləsindən sonra tutalım, Azərbaycanın bu tərəfi Rusiyaya verildi, biz böyük mədəniyyət sahibi olmuşuq, sən demə. Amma nəyi itirmişik? Nəyin qarşılığında bu günləri tutalım, Güney Azərbaycanla Quzey Azərbaycanın o mədəni səviyyəsi arasındakı o disbalans bizə nəyin bahasına başa gəlib? Bunu düşünən yoxdur. Yəni, nəticəyə baxırlar, amma o dərin köklərə varmaq yoxdur. O kontekstdən demək istəyirəm ki, yəni, hakimiyyət, 27 il hakimiyyətdə olan bir qüvvəni birdən-birə
hakimiyyətdə bütün dayaqlarının kəsilməsi, bütün siyasətinin asanlıqla dəyişilməsi mümkün olan məsələdir. Hələ, əlbəttə ki, ola bilər ki, biz yaxın aylarda da bunun fəsadlarını yaşayaq. Əslində, sualımızın cavabını bəlkə də hamımız bilirik. O tendensiya davam edir. Niyə davam edir? Biz keçən ilin oktyabr ayında toplum olaraq böyük bir uğursuzluq mu deyim, hayal qırıqlığı mı Anadolu Türkiyəsində deyirlər. Azərbaycanda 20 yanvar qatili Pirmakovun anım mərasimi keçirilmişdi. Yaxşı xatırlayırıq. Səhv etmirəm, Slavyan Universitetində. Və orada bəzi Milli Məclisin, keçmiş Milli Məclisin artıq, 6-cı çağırışın, deputatlarının da iştirakı var idi. Sonra orada adı hallanan Milli Məclisin sədri təyin olundu. Mən təyin olundu ona görə deyirəm ki, hər halda siyasi iradə onu tələb edir. Yəni, söhbət bundan gedir. Pirmakova loyal münasibət bəsləyən, bəlkə də sevgi bəsləyən insanların bugün Azərbaycan hakimiyyətində yüksək vəzifədə olması o tendensiyanın davamını göstərir. Siz mənlə yəqin razılaşarsınız bu məsələdə. Rüfət bəy, mən Sabiq xanımın, hörmətli spikerin bu ilə bağlı bir çıxışını oxudum, bir açıqlaması ki, mən orada iştirak eləməmişəm. Yəni, özünü belə müdafiə elədi. Amma bütün hallarda onun rəhbərliyi elədi, yəni rəhbərlərindən biri olduğu Slavyan Universitetində Pirmakova siz demiş, Azərbaycanın cəlladına, yəni Azərbaycan xalqının qatillərindən birinə, onun 90 illiyi ilə bağlı bir mərasim keçirilməsi, səhv eləməmsə orada bir müsabiqə olmuşdu tələbələr arasında. Bəli, esselər müsabiqəsi. Yəni, bu həqiqətən də bir dövlət adına, millət adına utancdır. Yəni, bilirsiniz, bir var ki, bu uzaq tarixdə baş verib. Üstündən 3 nəsil, 4 nəsil keçib. Biz hamımız 20 yanvarın canlı şahidləriyik. İlk gəncliyimiz idi, mən 13 sinifdə oxuyurdum, Bakıda yaşayırdım və bu günləri ictimai siyasi həyatda olan olsun, olmayan olsun. Yəni, hər kəs bu prosesi, faktiki, yaşayan hər kəs, yəni, prosesi görüb. Düşməsiz. Ona görə, yəni, bu yanlış... Orada iştirak etməmək də heç nəyi dəyişmir. Əlbəttə, mən də hesab edirəm ki, bu çox yanlış, yəni təlafisi olmayan, bu belə haqq qazandırılması mümkün olmayan bir məsələdir. Bu, Azərbaycanın Rusiya qarşısında bir məğlub təslimçilik ovqatının yaradılmasıdır ki, qətiyyən, yəni biz bu təslimçi ruhla bugün əsas hədəfimiz olan Qarabağın alınması haqda heç fikirləşə bilmədik. Yəni, təslimçilik çox fəlakət mənim suallarımdan yaradır. Biri də təbii ki, Qarabağla bağlı olacaq, amma elə bu kontekstdə mən istəyərdim ki, bax, Rusiya meylinin biz bariz nümunəsini Azərbaycanda məmur obrazlarında görürük. Azərbaycanın Xarici İşlər Nazirinin sərgilədiyi mövqe, Azərbaycanın Rusiyadakı səfirinin yeri gəlmişkən bir neçə gün öncə Rusiya sərhədində bizim soydaşlarımıza qarşı o şəkildə vəhşicəsinə Rusiya polisinin davranışının sonucu da bizim Rus kafalı, Rus düşüncəli Azərbaycanı yenə də qapılarını 11-ci Qızıl Orduya, ordunun üzünə aça biləcək məmurların varlığındadır ki, onlar vətəndaşlarımıza sahib çıxmadan o vətəndaşlarımızı sahibsiz buraxdılar Rusiyanın ərazisində və orada o faciələr yaşandı. Onlardan biri də məsələ Polad Bülbüloğludur. Elmar Məmmədiyarovdur. Son günlərdə Xarici İşlər Naziri ola-ola xarici ölkələrdə övladlarının adına külli miqdarda mülklərin aşkara çıxmaz. Digər tərəfdən Eldar Mahmudov yenə həmin komandanın üzvüdür. Çox da sən o vəzifədən uzaqlaşdırır. Bax, məmurlarımızda bu rusofillik, məmurlarımızda öz millətinə biganəliklə bağlı mən istəyərdim ki, Aygün Murad xalının fikirlərini eşidəm. Təbii ki, bu bir millət üçün utancdır. Yəni, mən özümü çox pis hiss edirəm. Sadəcə, jurnalist, vətəndaş kimi ki, mənim xarici işlər nazirim, mənim dilimdə danışa bilmir, baş nazirim danışa bilmir, şəhər merim danışa bilmir, paytaxt merim. Yəni, bu gerçəkdən bir utancdır, deyə düşünürəm. Bilirsiniz, bu dəfələrlə biz yazmışıq ki, Azərbaycanın sərhədində pandemiya ilə bağlı ölkəyə gəlmək istəyən minlərlə vətəndaş var. Məgər Türkiyədə eyni olay yaşanmadı mı? Sadəcə orada Türkiyə polisində hər halda sərhədçilər bizim tələbələrə çox yəni, sevəcən yaxınlaşdılar. İndi aydındır ki, iki qardaş dövlətdən söhbət gedir. Amma Naxçıvana nə zülümdən keçdi bizim tələbələr? Çox Naxçıvanda nə qədər çətinliklər gördülər? Orada da iki həftə saxlanandan sonra yenə gəldilər Bakıda iki həftə karantina. Yəni, dövlət bu məsələni tamamilə öz axarına buraxıb, vətəndaşla maraqlanmır. Bilirsiniz, Azərbaycan vətəndaşları o zaman kənarda
belə saygı görəcəklər, qiymətli olacaqlar ki, Azərbaycan vətəndaşları öz ölkələrində söz sahibi olacaqlar. Öz ölkələrində hökumət onlarla saygılı davranacaq. Öz polisinin səhər saatlarında vətəndaşın, üzr istəyirəm, yataq otağına daxil olaraq o faciəni törətdiyi şəraitdə biz Rus polisindən nə gözləyə bilərik? Təbii ki, biz təqdir eləmirik qətiyyən polisin həmin o karantin qaydalarına tabi olmaq məsələsini qətiyyən təqdir eləmirik. Polisə zibil atılmasını qətiyyən təqdir eləmirik. Amma bu bir fiaskoydu. Səhər-səhərsiz deyən kimi, yəni vətəndaşın üzərinə o cürünə gedilməsi kökündən yanlış bir hadisə idi. Bax, indi siz sosial şəbəkələri hamımız izləyirik, hamımız üzvü. Nə qədər suallar yaranıb, vətəndaş nə qədər həyəcanlandı. Bilirsiniz, mən keçən dəfəki çıxışlarımdan birində də dedim, Azərbaycanlılar, Azərbaycan vətəndaşları etirazçı toplum deyil. Bəlkə də biz yığılıb qalmazdı bizim bu qədər problemlərimiz, biz etirazçı olsaydıq. Bəli, zaman-zaman enerjini gündəmdəki məsələlərə biz illikcə, yəni biz nə tələb edirik ki, qanunun aliliyini tələb edirik. Qanunların hər kəs üçün bərabər olmasını, hər kəsin qanun qarşısında bərabər olmasını tələb edirik. Amma bu günləri gördüyümüz mənzərə tamamilə fərqlidir. Tam fərqlidir. Biz yenə mövzudan biraz kənarlaşdıq, amma o mənim bir güneyli dostum var, tanınmış şair Hoşəng Cəfəri. Yük ağır olanda, dərd çox olanda millətin dərdi, hər bir məsələ ilə bağlı deyiləcək sözlərimiz çoxdur. Biz məmurların dil problemləri ilə bağlı danışırdıq. Təbii ki, biz getdik Rusiyadakı problemlərə, pandemiya dönəmində yaşanan problemlərə. O dil problemlərindən biri də məmurların özünün ana dilimizdə normal danışa bilməməsidir. Biri baş nazirin o danışmasıdır. Bunlar bəlkə də əziz izləyicilərimiz üçün sadə görünə bilən məsələlər ola. Amma dil elə bir faktordur ki, tanınmış alman filosofu Martin Heidegger'in çox məşhur bir ifadəsi var. Mən tez-tez onu istifadə edirəm. Dil varlığın evidir, deyir. Əgər varlığın evidirsə, sənin o dilin yoxdursa, o dildə normal danışa bilmirsənsə, o varlığın milli ola bilməz. Mən bunu cəsarətlə deyirəm. Bax, bizim ölkədə bu problemin, bu tendensiyanın davam etməsində bir də rus dilli məktəblərin mövqeyinin artırılması. Bax, bu tendensiya bugün daha da güclü formada davam edir. Mən istəyərdim bu barədə fikrinizi öyrənək. Çox təəssüf, keçən il səhv eləmirəmsə, Azərbaycanda bir pilot layihəsi həyata keçirdi Təhsil Nazirliyi və Azərbaycanda, Bakı şəhərində özəlliklə, haradasa səhv eləmirəmsə, 400-ə yaxın məktəbdə rus dilinin tədrisinin genişləndirilməsi ilə bağlı proqram həyata keçirildi. Bilirsiniz, biz Azərbaycan gənclərinin dil bilməsinin qətiyyən əleyhinə deyil. Dil bilmək bugünkü dünyanın tələbidir. Azərbaycan gənci nə gözəl ki, rus dilini bilsin, Azərbaycan gənci nə gözəl ki, ingiliscəni bilsin, fransızcanı bilsin, türkləşçələrini bilsin. Yəni, bir insan... Ana dilini bilmək şərtilə. Bəli, ana dilində baza təhsil olmazsa olmazdır. Biz vətəndaş yetişdirmək istəyiriksə. Bax, Azərbaycan problemlərinin kökündə məhz o dayanır ki, 30 ildir biz müstəqilliyimizi bərpa eləmişik. Biz vətəndaş yetişdirə bilməmişik. Doğru. Bu günləri rusca danışmaq niyə görəsə üstünlük... İnsanlarda bir təslimçi ruh var. Mən Facebookda da bayaq yazdım. Mən sosial şəbəkədə soruşdum ki, bax, siz Rusiyada Azərbaycanlıların Azərbaycanlılara olan müamiləni görürsünüz, münasibəti görürsünüz. Siz o ölkə üçün mü vətəndaş yetişdirirsiniz? Siz orada ayaqaltı olmaq üçün mü övlad yetişdirirsiniz? Baxın, deyirlər ki, rus dili hansı üstünlüklər verir. Mən tamamilə əleyhinəm. Əgər bizim təhsilimizdə nələrsə çatışmırsa, biz o yaxşı nümunələrdən gətirib öz təhsilimizi yüksək səviyyəyə qaldırmalıyıq. Nəinki övladlarımızı yad dillərdə təhsil vermək. Bilirsiniz, bu günləri yenə deyirəm, ingilis dilli təhsil bütün hallarda rus dilli təhsildən çox-çox geniş qapılar açır. Əlbəttə. Nətər olur ki, bizim Azərbaycan dilli məktəblərdə təhsil alan uşaqlar sonuncu 2 ili ingilis dilini öyrənirlər çox gözəl, ingiliscə imtihan verirlər, dünyanın çox prestijli universitetlərinə qəbul olurlar. Əgər kimsə evladını Rusiyada oxutdurmaq istəyirsə ki, bu günləri Rusiya nə elmi ilə, nə hansısa bir yeniliyi ilə dünyada heç bir söz sahibi deyil. Əsla. Yəni, orada Rusiyadakı keçmiş səfirimiz Hikmət Hacızadə hər zaman zarafatla deyir ki, Rusiyaya bu vaxta kimi bir dənə normal ütü də düzəldə bilməyib. Biz hansı cəmiyyət üçün uşaq yetişdiririk? Biz deyirik ki, Qarabağ məsələsinin açarı Rusiyadadır. Siz Rusiya telemekanında rusca bilən bu qədər adamımız olmağına baxmayaraq bir dənə rusca bilən politoloqumuzu görmüşsünüzmü? Bircə Toğrul İsmail hocamızdır. O da Ankara'da səfərimizə, Ankara'da mı yoxsa Ankara'ya yaxın bir şəhərdə mi dərs deyir? Onu ailələcələ çağırırlar, Rusiyada gəlir, bir çıxış eləyir, uçağa minir, geri qayıdır. Bəs hanı bizim bu
rus dili təhsilinin güya bizə verdiyi üstünlüğü, güya biz, məsələn, danışanda bəzi adamlar deyir ki, o bizim dünyaya çıxışımız üçün çox vacibdir. Rusiyada mövqeyimizin müdafiəsi üçün çox vacibdir. Yaxşı, hanı o insanlar? Niyə onlar yetişib bir mövqe sahibi olmadılar? Onlar sadəcə Bakını ruslaşdırmaq üçündür. Bu milli düşüncədə olan insanlar. Yeri gəlmişkən, Aygün xanım, sözün qüvvəti olaraq verilişimizin sona da az qalıb. Belə bir son günlərdə petisiya, imza deməli, başlandı. Yəqin siz də qoşulmuşsunuz. Başımızı, dilimizi başımızda xilas edək. Bu çox önəmli bir təşəbbüsdür. Mən də o təşəbbüsə qoşulmuşam. Hal-hazırda 800-ə yaxın elə bir ki imza toplanıb. Gerçəkdən Bakımızda biz Sovetlər dönəmində o sizi də xatırlayırsınız təbii ki. Bakıda rayonlardan gələn analarımıza cavab verməyən rus dillilərin şahidi olmuşduq. Biz müstəqillik başımızın üstündə üsrəyli bayrağımız, üsrəyli bayrağımızın üstündə türkçülük yazılan, yəni millətçiliyimizi tərənnüm eləyən bayrağımız dalğalandığı bir şəraitdə Bakıda yenə də o rus dilli tendensiya var. Mən yenə də deyirəm, hansısa xalqın, hansısa dili ilə bağlı problemimiz yoxdur. Amma ana dilimizi bilmədən biz necə vətəndaş ola bilərik? Məhz həmin vətəndaş ola bilməməyimizin təzahürüdür ki, və sonucudur ki, biz 21 mayda erməni gəldi Şuşada Cıdır üzündə, gəldi bizim gözümüzün qarşısında acıq verə-verə, orada inaqurasiya mərasimi keçirildi. Bax, onun sonucudur ki, biz Qarabağa gedən yollar bağlı. Çünki millətimiz artıq sanki biz təhsilimizi ruh hakimdir millətimizə. Bəli, Rüfət bəy, mənə bir rus dilli, rusca təhsil alan uşaq göstərsinlər ki, o Üzeyir bəyin filetonunu oxuyub. Bir şəxs mənə göstərsinlər ki, Rəsulzadənin bir məqaləsini oxuyub. Mənə bir şəxs göstərsinlər ki, Üzeyir bəy oxuyub. Hanı yoxdur, Hopovnaməni oxuyub. Yəni, milli dildə düşünmək bizim devlətimizin gücləndirilməsi üçün vətəndaş yetişdirməkdə şərtdir. Yəni, vətəndaş biz hansı dildə düşünürüksə, o dilə mənsub olur. Şübhəsiz. Bu bir mənalı belədir. Yəni, istisnalar ola bilər. Yəni, bu istisna halları hər zaman var. Amma bu kütləviyə çevrilməməlidir. Məsələn, mən Azərbaycan vətəndaşlarından bu günləri gözlədiyim odur ki, bəlkə hansısa təbliğat nəticəsində, bəlkə hansısa təsir nəticəsində evladlarını hətta rus sektoruna qoyublarsa, bax, bu günləri biz Dağıstan sərhədində yaşanan olaydan sonra kütləvi şəkildə oradan imtina edilsin. Yəni təhsil nazirliyi biz demirik Rusiya ilə biz düşmən olmalıyıq. Rusiya böyük dövlətdir. Biz siyasətimizi kifayət qədər korrekt aparmalıyıq ki, ən azı Rusiya ilə bundan sonra gərginliklər yaşamayaq. Amma onun təsiri altına düşmək üçün onun özündən çox bizim eləməyimiz çox böyük acıdır. Bir zamanlar ölkə prezidenti Ermənistan o vaxt səfətləsi Koçaryan dönəmi idi ki, demişdi ki, forpost Rusiyanı forpost adlandırmışlar. Ermənistanı Rusiyanın forpostu adlandırmışlar və bizdə o bir məsxərə obyektinə çevrilmiş ki, özləri də deyirlər forpostu. Bugün Azərbaycanın durumu gerçəkdən forpostu oxşuyur. Biz Rusiyanın müstəmləkəsi deyilik və ona görə müstəmləkəsi deyilik bir də ona görə ki, 1918-ci il may ayının 28-də cümhuriyyət yaratdılar ki, biz Rusiyanın bugün federasiyanın subyekti olmayaq. Bəli, amma nə baş verir? Bugün bizim əskərimizə gör Azərbaycanda vəziyyət nə qədər qəlizdir ki, həqiqətən qəlizdir. Mən başqa söz tapmağa çox çətinlik çəkirəm. Gürcü gəlir bizim əskərimizə təpik vurur, silahını alır. Rusiya amonu həmin vəziyyəti yaradır ki, çox utanc verici və acınacaqlı bir vəziyyətdir. Şuşada bizim hamımız üçün, bütün azərbaycanlılar üçün çox həssas olan bir məkanda gəlirlər, inaqurasiya keçirirlər və ölkədən heç bir rəsmi səviyyədə buna bir təpki yoxdur. Yəni, biz sanki regionun qapaz altısına çevrilmişik. Yəni, biz millət olaraq silkinib bundan çıxmalıyıq. Təşəkkürlər Aygün xanım. Biz hər halda hər zaman borcumuzdur. Aygün xanım zaten bir jurnalist kimi gələni ilə biz də ekran qarşısında internet televiziyasının bizə verdiyi imkanlar çərçivəsində deyirik. Həyəcan təbliğ çalırıq, çünki borcumuzdur. Çünki bu milli görəvdir, milli borcdur. Və belə də davam edəcəyik. Çünki milləti xilas etmək özəlliklə qələm sahiblərinin hal-hazırda ekranda qarşısında dayanan, mikrofon qarşısında dayanan və təbii ki, millətə xitab edən hər kəsin borcudur. Bugünkü verilişimizdə hörmətli jurnalistimiz Aygün Muradxanlı ilə millətin dərdlərini paylaşdıq. Sağ olun, sağ olun.